Yani veya olsa yol verin. Buyurun, danışın. Burada bir tane elan verdi. Bu balacalar dursun, cehennem olsun, böylelere tez yol versinler. Əlaqə başa çatdı. Bak görürsünüz, ancaq gərək belə danışasan ki, durasan, böyüklərə yol verəsən. Ancaq gərək ağır söz gərək eşidəsiniz ki, durasınız, böyüklərə yol verəsiniz. Öz uşaqlarınızı yola buraxanda, küçəyə buraxanda, metroya, avtobusa buraxanda onlara tapşırın ki, böyüklərə hörmət eləsinlər, böyüklərə yol versinlər. Mən bugün dözə bilmədim, Görüm ağsaqqal dayanıb burada, Ağbirçək bu tərəfdə dayanıb, balacalar oturublar, heç veclərinə də deyil. Ona görə də belə alınmayacaq, belə eləməyin. Belə tərbiyə də olmur, belə hörmət də olmur. Bu tərbiyə deyil, həqiqətən. Yəni böyüklərin hörmətini saxlayın. Hər kəs baxsın və hər kəs də əməl eləsin. Böyüklərə hörmət eləməyən böylə qalacaq. Ona görə də çalışın, hörmət edin hər kəsə. Özünüzə də hörmət edin. Birinci növbədə özünüzə hörmət edin. Mən böyüklərə yol vermək haqqında video çəkdim və bu videonun altında çoxlu narazılıqlar, yəni ki, bilirsən, əsasən azyaşlılardan, tələbələrdən, nə bilim, işə gedirik, işdə yoruluruq, nə bilim, məktəbdə yoruluruq, 5 dərs otururuq həmişə. Oturmaqla insan yorulmur, bu bir. Nə bilim, bizi də başa düşən lazımdır. Sizə mən bir söz deyim, heç vaxt onu yadınızdan çıxartmayın. Siz nə vaxt qocalanda sizə qarşı kimsə tərbiyəsizlik eləsə, sizə qarşı kimsə hörmətsizlik eləsə, az yaşlardan deyirəm ha, heç vaxt ona öz iraqınızı bildirməyəsiniz. Bu gününüzü yadınıza salarsınız. Yaxşı? Heç kəsi də qınamayın həmən vaxtı. Vaxt gələcək. Sizə qarşı olunan hörmətsizlik sizin bugünkü elədiyiniz addımın nəticəsidir. Siz komment yazırsınız, başa düşürəm. Siz düşünülməmiş komment yazırsınız. Fərqi yoxdur, kim olur olsun. Ağsaqqaldırsa, ağbirçəkdirsə, hər kəsə hörmət eləmək lazımdır. Ola bilsin də, məsəl üçün, bir ağsaqqal, bir ağbirçək, yəni öz hörmətini saxlamır. Yəni özünü elə aparır ki, ağsaqqala xas olmayan hərəkətlər, ağbirçəyə xas olmayan hərəkətlər edir. Bəli, ondan razıyam. Amma ki, sizin o həmən insanlara ehtiramınız, göstərdiyiniz qayğı, durub hörmət eləmək, yol vermək, bu fikirləşər ki, bura bax, mən insanlar haqqında nə fikirləşirdim, bu durdu mənə hörmət elədi. Nəyə görə mən bunlar haqqında pis fikirləşməliyəm? Mən də bundan sonra özümdən kiçik insanlara çalışaram gözəl örnək olan. Bu nə oldu? Bugünkü sizin elədiyiniz böyüyə hörmət, o həm onu düzəltdi, həm də ki siz çoxuna ibrət oldunuz. Bunun nəyi pisdir ki, ağzınıza gələn kommentləri niyə yazırsınız? Düşünülməmiş kommentləri niyə yazırsınız orada? Yenə də deyirəm, bugünkü atdığınız addım